Bu video bilirsən nəyi isbat edir? Sən də əksər insanlar kimi həyatının dəyərli vaxtını gün ərzində çoxlu videolara xərcləyirsən. Əsasən də mobil format videolar insanların həyatını zəbt edibdi. Bu isə yeni hazırladığımız süni intellekt sistemimizdir. İlk öncə onu qoşuruq Telegram hesabımıza, sonra isə ona səsli mesaj göndəririk. Məsələn, Dolça bürcünün əsas xüsusiyyətləri. Göndərdik, baxırıq ki, Dolça bürcünün əsas xüsusiyyətləri. Daha sonra bu süni intellektimizi işə salırıq. Baxırıq ki, Telegramla mesajı tutdu. Hal-hazırda məsələn bu hissədə fikir verirsəniz, hətta bizim sözləri artıq anlayır nə deyirik. Baxırıq ki, Dolça bürcü haqqında bir dəqiqəlik video teksti hazırladı. Həmin o teksti burada artıq səhnələrə böldü. Baxın, həmin səhnələri avtomatik artıq dizayn etdi. Növbəti etap onları möhtəşəm bir şəkildə hərəkətləndirməyə başlayırıq. Daha sonra o videoları sistem bir-birinə birləşdirir. Daha sonra da bütün materialları bir araya toplayaraq üzərinə bizim görüntümüzü qoyub danışdırır və möhtəşəm bir sosial şəbəkə videosu hazırlayır. Bu sistemi artıq öz hesablarımda istifadə etməyə başlamışam. İstənilən növ dizaynda, tərzdə, mövzuda videolar hazırlatdırıb öz avatarınızı da üzərində söhbət etdirə bilərsiniz. Bəli, bu yaratdığımız sistem ilə hər kəs bəyəndiyi mövzuda özünü məşhur edə bilər. Arxa fona özünüz video seçib yerləşdirə bilərsiniz və ya süni intellektlə hazırlaya bilərsiniz. Səsli mesajla bu sistemi idarə edirik. Bu gün bu sistemin satışına artıq start verdik. Endirimli qiymətdən faydalanmaq üçün sosial hesablarımdakı bu linkə klik edərək açılan bu pəncərədə AI avatarı seçməyin kifayətdir.